Mən yenilmə qabiliyyətimi itirirəm. Mənim əməliyyata ehtiyacım var. 3 dəfə əməliyyat olunmuşam öz hesabıma. 1 il bundan qabaq yenə əməliyyat olundum. Yəni əməliyyatım yenə də var. Yəni mənim xəstəliyimdə sümük qığıldaq yeyintisidir, sümük problemidir. Yenilmə qabiliyyətimi itirirəm, çox əziyyət çəkirəm. Ona görə də mənim əməliyyata ehtiyacım var, imkanım yoxdur. Ona görə işləmə qabiliyyətini itirirəm, yerimə qabiliyyətini itirirəm, yəni qalmışam belə. Ona görə də sizlərdən ehtiyacım var. Həkim mənə 8000 pul dedi son əməliyyatım üçün, mənim 8000-ə imkanım yoxdur. Yəni işsizəm, problemlər, hər bir şey baha, qiymətlər, yəni mən çatdıra bilmirəm, mən onu edim. Xahiş edirəm, mənə köməkli eləsinlər, imkanlı şəxslərdən xahiş edirəm. Kimin nəyə gücü çatırsa, mənə köməkli eləsin. Vəziyyətim çox pisdir.